İndi isə sizinlə riyazi şifrələmənin bölmə hissəsi ilə tanış oluruq. Belə ki, ilk sualda bizə deyir ki, AA 2 ədədini B ədədinə böldüyümüz zaman 63 dəfə düşübdür, qalıqda isə 1-dir. Bilirik ki, AA 2 ədədindən 63 vurulsun, B ədədi olan hansısa bir 3 rəqəmli ədədi çıxmışam və qalıqda isə 1 alınıbdır. Analiz edəcəyim. AA 2 ədədindən hansı ədədi çıxmalıyam ki, qalıq mənə 1 versin? Düşünə bilərəm də AA 2 ədədindən özündən bir vahid kiçik olan ədədi çıxmalıyam ki, qalıq mənə 1 vermiş olsun. Yəni AA 2 ədədindən AA 1 ədədini çıxacağam ki, bu zaman da məndə qalıqda 1 alınacaqdır. Artıq analiz etməyə keçirik. Qeyd edirəm yenə də, riyazi şifrələmədə əsas məsələ doğru analiz etməyi bacarmaqdır. Siz gözünüzə çətin görünə bilən hansısa bir sualı asan bir xırda nüansdan başlayaraq analiz etdiyiniz zaman çox rahat şəkildə həll etmiş olacaqsınız. İndi yenidən düşünürəm. 63-ü B ədədinə vurmuşam, AA 1 ədədi almışam. Düşünərəm, B hansı rəqəmdir ki, 3-ə vurduğum zaman sonu 1 edibdir. Ancaq yenə də dediyimiz kimi 7 rəqəmini 3-ə vuraraqsa qalıqda 1 edər. Yəni ki, B-nin qiyməti 1 imiş. Artıq mən çox sadə bir şəkildə B-nin qiymətini 1 tapdım. 63-ü də B-yə, yəni 7-yə vurduğum zaman AA 1 alınıbdır. 63-ü 7-yə vuranda da bilirdik ki, 441 edir. Yəni ki, A-nın qiyməti 4-dür, B-nin qiyməti isə 7-dir. Onları da bir-birinə vurduğumuz zaman bizə 28 ədədini vermiş olacaqdır. Ümid edirəm ki, bu hissə aydın oldu. Əsas məsələ hansı ədədi nəyə vuranda nə alındığını görə bilməkdir. Bir sonraki sualda bunu sizə daha aydın şəkildə izah etməyə çalışacağım. Bu sadəcə olaraq sizinlə baxdığımız ilk və sadə sualımız idi. Keçirik digər suala. Belə bir sual verildir bizə. A6A ədədini SD-yə bölübdür. 23 dəfə düşüb, qalıqda 4 edibdir. Diqqətli olmaq lazımdır. Necə gedirdi bölmə? A6A-nı SD-yə bölmüşdü. İlk öncə 2 dəfə düşmüşdü. 2 vurulsun SD ədədi. Bizə veribdir AD ədədini fikir verin. A6A-dan AD ədədin çıxmışıq, qalıq 6 eləyibdir. 6-dan, yəni qısası D-ni çıxanda 6 almışamsa, deyə bilərəm də 6-dan, ancaq ki, 0-ı çıxdığım zaman 6-nın özünü ala bilərəm. Artıq D-nin qiymətini tapmış olurum. Fikir verdiniz, yəni deyirəm, 2-ni SD-yə vurur, burada altında yazır AD şəklində, 3-ü isə SD-yə vurur, aşağısında yazır 6D şəklində. Vurmaya çevirdik bir sözlə. 6A6-dan AD ədədin çıxdıq, 6 alındı və yuxarıdakı 6-nı olduğu kimi aşağı düşürdük. İndi isə deyir ki, 3-ü SD ədədinə, yəni sonu 0 ilə bitən ədədə vurubdur və 6D alıbdır. Uşaqlar, D-nin 0 olduğunu bilirdik. Hansı ədəddən 0 çıxdığımız zaman 4 edər? Təbii ki, də elə 4-ün özündən. Artıq biz burada da A-nın 4 olmuş olduğunu tapdıq. 3-ü hansı ədədə vursam 60 ədədini alaram. Təbii ki, də 20-yə və artıq mən S-nin də 2 olduğunu tapmış oldum. Bir daha üzərindən keçirik. Diqqətli olub nəyə baxmalıq? 2-ni SD-yə vurur, AD şəklində yazır. 3-ü SD-yə vurur, 6-D şəklində yazır. Bildiyimiz sadə qalıqlı bölmə kimi. Artıq baxdım, 6-dan belə başladıq. 6-dan neçəni çıxsaq 6-nın özü edər. Dedik ki, 6-dan 0-ı çıxsaq 6-nın özü edərdi. Artıq D-nin 0 olduğunu tapırıq. D əgər 0-dırsa, neçədən 0 çıxsam 4 qalığı qalar? Təbii ki, də 4-dən. A-nın qiymətində 4 tapdıq. Və sonuncu, bilirdik ki, 3-ü SD-yə vurduğumuz zaman 6-D ədədi eləyir. Yəni, 60 eləyir. Deyirdik ki, 3-ü də 20-yə vursaq 60 edir. Artıq senin də 2 olduğunu tapmış olduq. Bizə deyir indi, AD ədədi, yəni neçə? 40. Üstə gəlinsin, SD ədədi, yəni ki, 20. Cavab eləyəcəkdir
60. Ümid edirəm ki, aydındır bu sual. Sadə sualdır. Sadəcə olaraq düzgün analiz etmək lazımdır. Keçirik sizlə növbəti sualımıza. Bir balaca aşağı indirim. Aha. 314 ədədini x-ə bölübdür. 24 dəfə düşübdür. Qalıq isə y-dir. Bu suala belə bir sual şəklində baxaq sizlə. Aktiv eləyək qələmimizi. Bu formada baxaq birinci. 68 ədədini alın sayger. 9-a böləndə 7 dəfə düşür. Qalıq isə 5 eləyir. Mən bu sualda eyni zamanda olarmı ki, deyim ki, 68 ədədini elə 7-nin özünə də bölsəm, yenə 9 dəfə düşəcəkdir və qalığımız yenə də 5 edəcəkdir, yəni qalığımız dəyişməyəcəkdir. Yəni, mən 9 və 7-nin yerini dəyişdiyimiz zaman qalıq dəyişmir. Bu, təbii ki, də bütün hallarda keçərli deyil. Niyəsini deyim? Qalıq çünki böləndən hər zaman kiçik olmalıdır. Başqa ədədlərdə ödəmir. Lakin bu sualımızda ödəyəcəkdir. Çünki 24 kifayət qədər böyük ədəddir. Yəni, 314-ü x-ə böləndə 24 dəfə düşür və qalıq da y-dirsə, yerini dəyişdiyim zaman yenə də eyni ifadəni almış olacağım. Yəni, 314-ü 24-də böləcəm. Deyəcəyəm ki, x dəfə düşür və qalıq isə 24 edir. Daha doğrusu sizi istəyirəm. Qalıq isə y edir. Baxaq, 314-ün içərisində 24 neçə dəfədir? 13 dəfə səhv etmirəmsə, 240 və 72, 312, bəli. 314-ün içində 24 13 dəfədirsə, deyə bilər ki, x-in qiyməti 13 imiş. 13 vurulsun 24 bizə verirdi 312-ni. 314 ilə 312-nin fərqi də bizə 2-ni vermiş olacaqdı. Dolayısıyla y-in də qiyməti 2-dir. X, y fərqi istəyirsə 13 minus 2, 11-i almış olacağım. Bir də deyirəm uşaqlar, bu bütün hər bir ədədlərdə ödəmir. Hansı da dödür. Mən bilməliyəm ki, qalığın bütün hallarda böləndən kiçik olmalıdır. 24 və x-in yerini dəyişəndə, onsuz da burada qalığımız 24-dən kiçik ədədə alınacaqdı. Heç bir şey dəyişməyəcəkdi. Yəni, iki yerlərini dəyişdim. 314-ü 24-də böldüm. 13 dəfə düşdü. Qalığımız isə Kəylədə artıq x və y üzərində hansı əməliyyatı mənə istəsələr icra edə biləcəyəm. Deyirəm ki, aydındır. Ümumiyyətlə, bilmədiyiniz halda ədədlərə çevirə bilərsiniz. Özünüzdə müəyyən bir ədədlər verib, onlar üzərində də hər hansısa bir əməliyyat da apara bilərsiniz. Bunlar daha dərinliyinə kimi sizinlə dərslərdə inşallah keçəcəyik. Hazırda gördüyünüz kimi bir balaca karantina ilə bağlı əlimizdə edə biləcəklərimiz məhduddur. Çünki bir qədər çətinlik çəkilik videolar çəkdiyimiz zaman canlı inşallah daha yaxşı, daha ətraflı və daha geniş sizə dərsləri keçəcəyik. Keçirik başqa bir suala və çox maraqlı bir suala. Belə edim. Çox maraqlı bir sual veribdirlər bizə. Sual belə edim. A ədədini B-yə bölüb 3 dəfə düşüb, qalıq 5-dir. B ədədini C-yə bölüb 7 dəfə düşüb, qalıq isə 3-dür. Minimum A-nın qiymətini istəyir. Yəni ki, A-nın ala biləcəyi ən kiçik qiyməti tapmağımızı istəyir. Başlayarıq nədən? A-nı B-yə bölüb 3 dəfə düşüb, qalıq isə 5-dir. Öncə belə baxaq, geriyə qayıdış kimi baxaq. A nəyə bərabərdir buradan deyə bilərikmi? Yəni, A bərabərdir 3 vurulsun B plus 5, düzdür. Yəni, yazacağım ki, A bərabərdir 3 vurulsun B
gəlinsin 5. B-yə baxaq. B nəyə bərabərdir? B isə bərabərdir. Aha. B isə bərabərdir. 7 vurulsun. C. Üstə gəlinsin. 3-ə. Bu sualda mənə deyir ki, A-nın ala biləcəyi ən kiçik qiyməti tapın. Buradan başlayırıq. A-nın ən kiçik qiymətini tapmaq istəyirəmsə, verə biləcəyim ən kiçik qiyməti B-yə verməliyəm. Lakin bu məndən kifayət eləmir. Çünki B də özü C-dən asılıdır. Yəni A-nın qiyməti B-nin qiymətindən asılıdır. B isə C-dən asılıdır. Bunların hamısını bizə bir test daxilində verir. Yəni A-nın ən kiçik qiymətini almaq üçün B-yə ən kiçik qiymət verməliyəm. B-nin isə ən kiçik qiymətini almaq üçün verə biləcəyim ən kiçik qiyməti C-yə verməliyəm. C-yə ən az neçə verə bilərik? Bu tip sualları adətən tələbələrə yönəltdiyimiz zaman 0 ya da 1 kimi qiymətlər deyirlər. Lakin uşaqlar, diqqətli olun, bu tip suallar, minimum qiymətin tapılması tipli bölmədə suallarda bilin ki, sizi çaşdırmaq istəyirlər. Nə ilə çaşdırmaq istəyirlər? Qalıqla. Bütün hallarda bilməliyik ki, qalıq, yəni 3 böləndən, yəni C-dən bütün hallarda kiçik olmalıdır. Yəni ki, ola bilməz ki, hansısa bir ədədi 2-yə böləyin, qalıq 3 eləsin, 5-ə böləyin, qalıq 8 eləsin. Bu nasıl deyərəm, qalıq 3-dür. Yaxud da ki, 1-ə bölə qalıq 6 eləsin, onsa deyərəm ki, 1-ə tam bölünürdü. Bu kimi hallar baş verir. Ona görə də bizdən minimum qiymət istəyirsə, biz qalığa fikir verməliyik. Yəni, senin qiyməti bütün hallarda 3-dən böyük olmalıdır. A-nın ən kiçik qiymətini almaq üçün B-yə ən kiçik qiymət verirdik. B-nin isə ən kiçik qiymətini ala bilmək üçün C-yə ən kiçik qiymət verdik. C-yə verəcəyimiz ən kiçik qiymət bütün hallarda qalıq üstə gəlinsin 1 olacaqdır. Yəni, senin qiyməti ən azı 4 olacaqdır. Senin qiyməti əgər 4-dürsə, ən azı, B-nin ən kiçik qiymətini tapa bilərəm. B-nin ən kiçik qiyməti 7 vurulsun 4, üstə gəlinsin 3. Yəni, B-nin ən kiçik qiyməti bizə verəcək 31-i. B-nin ən kiçik qiyməti 31-dirsə, gəlib yuxarıda yerinə qoyacağım. Yəni, B-nin yerinə 31 qoyacağım. 3 vurulsun 31, 93, üstə gəlinsin 5. Bu da bizə verəcəkdir. 98. Yəni, cavab olacaq 98. Bir də qeyd edirəm uşaqlar. Bizdən minimum verirsə, yəni minimum qiyməti istəyirsə daha doğrusu, bütün hallardan birinci qalıqlara diqqət yetirmək lazımdır. Yəni ki, C-nin qiyməti, B-nin qiyməti bütün hallarda qalıqdan böyük olmalıdır. Bütün hallarda. Ümid edirəm ki, bu sualda sizin aydındır. Keçəyin başqa bir suala. Belə bir maraqlı sual veribdir bizə. C-C5 ədədini C-D-yə bölübdür. 55 dəfə düşüb, qalıq isə 5-dir. Və bizə şərtdə əlavə olaraq deyir ki, D ədədi C ədədindən 4 dəfə böyükdür. Buna əsasən C-C ədədi üstə gəlsin, C-D ədədini tapın. Sadəcə, sualda bir balaca problemimiz var. Problem nədədir? Ədəd olduğunu bilmək üçün. Yəni, C-C və C-D-nin üzərinə bir vektor işarəsi qoysaydı, işimiz daha sadə olardı. Gəlin baxaq, buradakı C-C-5 ədədi nəyə bərabərdir? Ümumiyyətlə fikir verin, biri balaca C-dir, biri isə böyük C-dir. Yəni ki, C-lərin qiyməti böyük və balaca ola bilir və dolayısıyla böyük və kiçik C-nin də qiymətləri fərqli ola bilir. İndi baxaq, bu böyük C-C-5 ədədi nəyə bərabərdir? C-C-5 ədədi bərabərdir. 55 vurulsun C-də, üstə gəlinsin 5. Yazacağım onu da burada. 55 vurulsun C-də. Balaca C-də, diqqətli olaq. Üstə gəlinsin, qalıq, yəni 2, 5. Kompüter tanımır düz xətlər, ona görə bir balaca onu da pis yazırdım, əyri yazıram. Üzürlü sayın. Böyük C-C-5 ədədi bərabərdir. 55 vurulsun balaca C-də, üstə gəlsin 5-ə.
İndi analiz etməliyəm. Mənə yuxarıda şərtdə veribdir ki, D ədədi bərabərdir 4 vurulsun S-yə. Yəni S-dən balaca S-dən 4 dəfə böyükdürsə analiz eləyəcəyəm. Balaca S-yə deyə bilərəm də 1 vermiş olsam, D ədədi 4 vurulsun 1, yəni ki 4 ola bilər. Balaca S-yə 2 vermiş olsam, deyə bilərəm ki, D ədədi 4 vurulsun 2, 8 ola bilər. Lakin mən balaca S-yə 3 qiymətini heç vaxtı verə bilməyəcəyim. Nəyə görə? Balaca S-yə əgər ki mən 3 qiymətini vermiş olsa idim, o zaman D-nin qiyməti 4 vurulsun 3, 12 olardı. Hansı ki S-də ayrılığında rəqəmdirlər. Bunlar ədəd deyirlər ki, yəni D 12 ola bilməz. D bir rəqəmli olmalıdır. Dolayısıyla S 1 olanda D 4-dür. Yəni S-də cütlüyü ya 14-dür. Yəni S-dən asılı olaraq. Ya da ki, senin qiyməti 2-dirsə, ya da CD cütlüyü 28-dir. CD cütlüyü bundan böyük ola bilmir. Ya 14-dür, ya 28. Analiz edirəm. 55-i CD-yə vurub, üzərinə 5 gəlmişəm. 3 rəqəmli CC5 ədədini almışam. Dolayısıyla, mən artıq buradan bu qənaətə gələ bilərəm ki, CD ədədi heç vaxt 28 ola bilməz. Nəyə görə? S-də ədədi əgər ki 28 olmuş olsa idi, 55-i 28-ə vurub üzərinə 5 gəldiyim zaman 3 rəqəmli ədəd yox, 4 rəqəmli ədəd almış olacaqdıq. Dolayısıyla balaca S-dənin qiyməti 14 ədədi imiş. 55-i 14-ə vuranda alırıq 770, üzərinə 5 gəlirik, 775 alırıq. Dolayısıyla da tapmış olduq ki, böyük S-nin də qiyməti 7 imiş. Yəni, balaca S-1, böyük S isə 7. Qısası fərqli ola bilirmiş. Bizə deyir, S-S ədədinin üzərinə, yəni 77 ədədinin üzərinə, balaca S-D ədədinin, yəni 14-ü gəlin. Bu zaman isə alırıq 91 cavabını. Belə. Keçirik indi isə sizinlə başqa bir suala. Belə bir sual veribdir bizə. 1 MMK ədədini 1 Y-yə bölübdür. Y M dəfə düşübdür. Qalıq isə 0-dır və buna əsasən də bizdən K, Y və M ədədlərinin cəmini istəyir. Baxaq. Haradan başlaya bilərik? Yeni 1 Y ədədinə vurubdur. 110 neçəsə alıbdır. 1 MM-dən 110 neçəsən çıxıbdır. Qalıq L-dir. K-nı endirib aşağıya. N-imi isə, M-i isə 1 Y-yə vurubdur. LK ədədini alıb qalıqsız çıxılıbdır. Gördüyümüz kimi başlayaram buradan. Yeni 10 neçəsəyə vurub, 110 neçəsə alıbdır. Y-yə qiymət verməliyəm. Y 5-dirsə 15-ə vurub, 6-dırsa 16-yə vurub, 7-dirsə 17-yə vurub və s. bu kimi gedəcəkdim. Təbii ki, deyəcəm ki, Y-nin qiyməti 5, 6 və 6-ya qədər istənilən rəqəm ola bilməz. Niyə? Olsa, hasilimiz 100-dən kiçik eləyəcək olacaqdır. Hansı ki, hasilimiz 110 neçədir, yəni 3 rəqəmlidir. Baxın, Y əgər 6 olsaydı, 6 vur 16, 96 edəcəkdi. 110 neçəsə yox. Deməli, Y-nin qiyməti 7 imiş. Daha doğrusu deyəcəkdim. 6 ola bilmirsə, artıq 6-dan yuxarı rəqəmlər yoxlayacağım. Y əgər 7 olarsa, 7-ni 17-yə vursaq, 119 ədəd alacaq. Hansı ki, bizim də istədiyimiz bu idi. Y-nin qiyməti 7-dən böyük ola bilməz. Niyə? Əgər 8 olsa idi. 8-i 18-ə vuranda 144 alacaqdım. 110 neçəsə yox. Dolayısıyla Y-nin qiyməti 7 imiş, T-nin isə qiyməti 9 imiş. 119-u elə bir 3 rəqəmli ədəddən çıxıbdır ki, fərqdə yalnız bircə dənə rəqəm alınıbdır. Onda olarmı deyim ki, 119-u və M-lər eyni rəqəmlərdir. 133-dən çıxsam bir rəqəm almaram. Lakin 122-dən çıxsam fərqimiz bircə rəqəm verir. Yəni 122 çıxılsın 119 bizə 3 verəcəkdi. Yəni, qalığımız bir rəqəm olacaqdı. İki rəqəmlə də olmayacaqdı. Artıq L-də 3-dür. M-in qiymətini tapmışdıq 2. M-in qiyməti 2-dirsə, 2-ni 17-yə vurduğumuz zaman 34 edəcəkdi. Dolayısıyla də K-nın qiyməti də 4 oldu. Artıq mən M-in qiymətini, Y-nin qiymətini və K-nın qiymətini tapmış oldum. Cəmlə deyirsə, 2, 9 və 7-nin cəmi
olacaqdı cavab. Belə baxaq, bizdən başqa nə soruşa bilərdi? Bu tip suallarda müəyyən bir qalıq verimdə nəsə soruşa bilir. Hardan başladım mən? Mən başladım yer vurulsun bir yerdən. Diqqətli olmalı olduğum hissə də buraydı. Çünki ancaq ki 7'den küçük ədədlərdə bir şey gəmədə dala bilmirdim. Artıq 7'den başlayıb yoxlamalı idim. Bəxtimdən elə ilk rəqəm 7 olmuş oldum. Məncə bu qədər kifayətdir. Riyazi şifrələmə mövzusu ilə bağlı, yəni vurma bölməsi ilə bağlı.